Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebil Kasim Muhammed. Allahümme salli ala Muhammed ve ali ve alihi tayyibin tahirin el mukarremin el muntecebin ve la'nu ala erdaihi merdaillah ve munkiri fezailihim ecmarin min el an ila ligai yevmiddin. Amma ba'd, Rabbi şrah li sadri ve yassir li emri ve hlul ugdeten min lisani yefkahu kavli. Bi hakki zahra ve abiha ve berliha ve beniha ve sirril mustevderi fiha. İbadallah, usikum ve nefsi bi tegvallah ve tegvel kulub. Özümü ve siz, aziz ve mühterem insanları Allah'ın emirlerine riayet eləməyə dəvət edirəm. Şükürlər olsun Allah'ın sonsuz minnətinə ki, Allah bizə lütf elədi, mərhəmətin üstümüzdən çəkmədi, yenidən bizi öz evində, öz sakinlərindən və özünə ibadət və itaətin əhlindən qərar verdi. Allah'ın da verirəm rəhmətinə xatir, ölən günümüzə qədər bizi öz qapısından ayrı salmasın. Allah bizi ölən günümüzə qədər İmam Hüseyin Aleyhisselamın məktəbində sabit qədəm olanlardan qərar versin. Keçən cümə qalmışdıq Həzrəti Əmir Əl-Müminin bu rivayətində. Əmir Əl-Müminin buyururdu: "Kunu ala qəbulil əməl əşəddə inayətən minkum aləl əməl." Əməlin qəbulluğuna inayətiniz əməlin özündən çox olsun. O əməl ki səndən baş verdi, səndən xaric oldu, o yaxşılıq ki səndən mətrəh oldu, üzə çıxdı, ona inayətiniz, qəbul olmağına inayətiniz əməlin özündən çox olsun. Yəni buna arxayın olmayasan ki, o əməl ki məndən baş verdi, vəzifəm əməl eləməkdir. Əmir Əl-Müminin buyurur: "Kunu əlal qəbul əməl əşəddə inayətən minkum əlal əməl." Yəni əməlin özü səndən baş verdi, höccətin tamamlandı, bunlar bir həddə qədər mühümdür, amma onun əməlinin qəbullanmasında inayət gərək bundan çox ola. Həzrəti İmam Sadiq əleyhissalamın rivayətlərindən biz ələ gətirdiyimiz nəticə budur ki, necə olur ki əməlin özündən çox əməlin qəbuluna insanın gərək inayəti daha artıq ola, daha güclü ola, daha qəvi ola. Məsumların rivayətlərindən ələ gələn nəticə budur ki, insan əməldən sonra onu aradan aparan işlərdən neynəsin? Özün amanda saxlasın. O əməl ki, o yaxşılıq ki illərdə baş verdi, onu aradan aparan hər bir əmələ gərək riayət oluna ki, baş verən bu əməl aradan neynəməsin, getməsin. Həzrəti Əmir Əl-Müminindən var, buyurur ki, İblis sizin üçün bir dənə ibrət yeri olsun. Allah mütəal iblisin barəsində danışdığı o sözlər sizə ibrət yeri olsun. 6000 il ibadət və itaətlə məşğul oldu. İmam buyurur, hala bəlli deyil o dünya ilidir, ya ahirət ilidir. Nəticədə söhbət 6000 ildən gedir. Əgər bir saat insanın kibiri və qüruru, təkəbbürü onu aradan apara bilərsə, gərək insan o əməlindən müraqib ola. Əməl məndən baş verdi. Bu namaz ki mən bu günlərim sübdə yerinə yetirdim, bu günün ki məsələn münacatın yerinə yetirdim və sabahçı gün və o əməldən sonraki əməl mühüm olmalıdır ki bunu öz zəxirəsində, zafazında neynəsin? Saxlaya bilsin. Baxın, bayaqçı məsələ, Bilal Həbəşi bilirsiniz, Həzrəti Peyğəmbərin çox yaxın dostlarından idi. Bir qul uydu Bilal Həbəşi. Həzrəti Peyğəmbər Bilala buyurdu ki, mən behişdə daxil olanda, Bilal, sənin ayaqqablarının səsin səndən qabaq eşitdim. Yəni qədəmlərin behişt yolundadır. İstəyir Həzrət Peyğəmbər bunu deyə, da əlbəttə rivayətlərdə var Həzrət Peyğəmbər Meyraçda səhabələrin harısı həddə olduğun müsəlmanlara deyib ki, bunlar başqa bir məsələ. Deyir, mən Bilal, sənin ayaqqablarının səsin behişdə səndən qabaq eşitdim. Hər kəs bir tərəfdən Bilala neynirdi? Təbrik deyirdi. O hər dəfə bu sözü deyirdi ki, bu cür düşünmüyün ki, mən elə dünən bir dənə qul uydum da, qulam idim da, mən kiməm ki yaxı? Bir qulamın nəyi var ki siz mənə bu qədər təbrik deyərsiz? Baxın, və sair və ilaxir, o əməllər ki insanın tutduğu mövqeydə onun Allah istəyən işlərin aradan aparma qabiliyyətinə malikdir. İmam buyurur, kunu əla qəbulil əməl əşəddə inayətən minkum ələl əməl. Əməlin özündən çox inayətiniz buna olsun ki o qəbul olsun.
Bu bir məsələ hədisdən ələ gələn nəticə. İkinci nəticə bundan ibarətdir. Qəbul olandan sonra da saxlamaq mühüm məsələdir. Baxın, bir var ki insan əlbəttə bu rivayətlər gəlib o fəsillərdəki insan arxain olmasın elədiyi hər əməl qəbuldur. Bu rivayet o fəsildə gəlib. Amma bu rivayetin içindən biz başqa fəsilə də işarə eləyə bilərik. Eləyə bilərik bu hədis ki bizə çatdırır insan arxain olmasın ki hər nə əməl elədi Allah onu qəbul eləyəcək. Baxın, Hazreti Zeynəb sallallahu əleyha Kərbəlada gəldi. Hazreti İmam Hüseyn ağanın qətə olmuş mübarək bədəninə əlin qoydu, dedi ki: "Allahumma taqabbal minna hazal qurban." Allah sən bizdən neyinə bu qurbanları qəbul elə. Da deyərdi Hazreti Zeynəb bu qədər iş görüb, duaya nə ehtiyac var? İstəyir insanlara çatdıra ki, insan arxain olmasın, hər şeyi ondan qəbuldur. Bu rivayət deyir, bir insan arxain olmasın ki, hər elədiyin mütləq qəbuldur. Bu birinci məsələ. Fərz eləsək ki, birdən, əgər bu əməl həqiqətən ilahi meyyar və ölçülərlə uyğun gəlir, namaz və onun qəbulluq şərtləri rivayətlərdə var, oruc onun qəbulluq şərtləri, xumus zəkat onun qəbulluq şərtləri, həc onun qəbulluq şərtləri, fərz eləyək bu əməllərin özü ilə yanaşı onun qəbulluq şərtlərində insan yerinə yetirib, amma rivayətdən ələ gələn nəticə budur ki, insan onu o zapazında saxlamaqdan da inayətkar olsun, inayəti olsun, fərz eləyək qəbul olub. Amma onu aradan apara biləcək nələr ola bilər? Amillər ola bilər. İnsan həm bu cəhətdən hədis başa salır, elə hər elədiyim fikirləşməsin, mütləq Allah bunu məndən qəbul elədi. Həm də fərz eləyək qəbul eləyib, qəbulluğun da şərti var. Məsələn, bir nəfərdir görürsən, bir işə, məsələn, nə dildəsin də dildə deyim Yasin müəllim, sivi verir. Fərz eləyək qəbul olub, onun o işdə sabit qalmağının şərtləri var. Gərək oranın o idarənin təşkilatının xüsusi qayda qanununa nə etsinlər? Riayət eləsin. Eləməyəndə görürsən, çıxardırlar bir tərəfə, adama bir dənə damğa yazırlar. Sonra heç bir idarəyə də adamı qəbul eləmirlər. Həzrət İmam Sadiq əleyhissalam deyir, günah elə bir şeydir ki, bəzən sənin kiçik bildiyin bir şeydə bir addım atarsan, o verilib sividən qəbul olduğun əməlinə bir dənə qol çəkərlər ki, sənin heç bir işə qəbul eləməzlər. Sənin heç bir əməlini qəbul eləməzlər. Bundan gərək müğayət olasan. Keçən cümə qalmışdıq biz Həzrət Əmir Əl-Möminin bu hədisində. Bir rivayətdə var Həzrət Əmir Əl-Möminə buyururlar: "Kəm tətəsəddəqu əla tumsiku." İmam, niyə bu qədər sədəqə eləməkdən əlini saxlamırsan? Heç əlini yummursan. Hər dəfə sədəqə eləyirsən. Qal, imam buyurdu: "Ey vallahi ləv ələmu ənəlləha qəbilə minni fərzən vahidən ləəmsəqtu." Deyir, vallahi mən bilmirəm ki, Allah onun məndən o vacibatın, fərzin birin qəbul eləyib, ya yox. Əgər eləsə, ləəmsəqtu. Mən əlimi saxlayaram, bu qədərini eləmərəm, amma bilmirəm ki, bunları məndən Allah qəbul eləyib ya yox. Vəlakinni vallahu ma ədri əqbiləllahu minni şeyən əmla. İmam deyir ki, Allah bilir məndən o, yəni əvvəldə Allah bilir məndən o vacibatın birin qəbul eləyib ya eləməyib. Vəlakinni vallahu ma ədri əqbiləllahu minni şeyən əmla. Vallah mən dərk eləmədim, bilmədim ki, Allah onun birin məndən qəbul eləyib ya eləməyib. Onu Allah bilir ki, məndən bunlar qəbul olunub və yaxud olunmuyub. Həzrəti İbrahim Peyğəmbərin barəsində keçən dəfə bəzi ayələri oxumuşduq. Həzrət buyururdu ki, Rabbi cəilni muqimə səlatə və min zurriyyəti. Pərvərdigara, məni namazı bərpa eləyəndən və mənim zurriyyələrimi namaz bərpa eləyənlərdən qərar ver. Həzrəti İbrahimin zurriyyəsi eləyə bilərik biz iki hissə ilə məna eləyək. Bir budur ki, Həzrət İbrahimin zürriyyəsi o ayədə deyilən ki, Həzrət İbrahimə dedi ki, səni indi insanlara imam qərar verdim. Dedi, pərvərdigara, zürriyyəmdən də imam qərar verdin. Bir bu zürriyyə ki, o zürriyyə məxsusdur Həzrət İbrahim nəslindən məsumlar, bunlar istisna. İkinci məna bundan ibarətdir. Bizim Həzrət İslam Peyğəmbəri Muhammed Əl-Mustafa sallallahu aleyhi və aleyhi və səlləm, Həzrəti İslam Peyğəmbəri Həzrəti İbrahim Peyğəmbərin nəslindəndir. Yəni Həzrəti İbrahim bunun duasını eləyir ki, özüm və məndən sonra, yəni ta qiyamətə qədər o uşaqlar ki, o insanlar ki dünyaya doğulacaq, onların hamısın həm namazı bərpa eləyən qılanlardan, həm onu bərpa eləyənlərdən qərar ver.
inneke ente semi'ul alim. Allah sen her şeyi işiten Allah'san ve sen her şeyi bilen Allah'san. Hazreti İbrahim İslam peygamberinin ve özünden İslam peygamberine kadar, İslam peygamberinden ta kıyamete kadar insanların barisinde neyini bu duanı eliyip ki perverdigara bizden ve zürriyemizden namazı berpa eleyenler karar ver. Hazreti Emir el-Muminin, Hazreti İmam Sadık aleyhisselam ki insan inayeti buna olsun ki əməli necə qəbul elətdirim, eyni halda ikinci şərt onu necə saxlayım? İmam bir dənə düstur verib, bir dənə yol görsədib, bir dənə qayda və qanun ölçüb biçib. Amma elə bir ki, arxada adam çoxdur, bir dənə salavat zikr eləyin. Qaydasına düşdü? Hə. O bizim dostlardan biri deyir, mən gəldim ki, iki nəfər namaz qılanlardan biri başqa bir nəfərlə arasında böyük mübahisə düşüb. Çox böyük çəkişmə gedir. Deyir, o namaz qılana dedim ki, qardaş, bir dəqiqə səbrin olsun, bir dənə salavat zikirlə. Dedi ki, valla salavatdan da keçib. İndi bilmirəm, burada salavatdan keçib ya keçmir. Hər halda səlqə-səhmana o qardaşlar riayət eləsinlər. Də əsas o xadimlərin boynuna düşür. Həzrət Əmir Əl-Müminin buyurdu ki, Allah bəzi şeyləri bəzi şeylərdə gizlədib. İnsanlar bundan arxain olmasınlar ki, elə hər şey qəbul oldu. Allah mütəal, məsələn, fərz elə bir nəfərə ki, elə hər əməli müqabilində mən də səndən qəbul elədim. Da get, belə bir işlə insan süskün olar, insan süst olar, insan tənbəl olar və s. və ilaxir. Başka mənəvi zərərləri öz yerində. Hazreti İmam Sadiq aleyhisselam buyurur. Vələ tusağir şeyən minəl xeyr innəkə tərahu ədən həysu yəsurruq. Sən heç bir əməli çox kiçik görmə. Heç bir əməli xeyr işi kiçik sayma. Mümkündür sən qiyamətdə gələsən, onu sənə şadlıq və sevinç verən bir əməl ünvanında görəsən. Eyni halda vələ tusağir şeyən minəl şər. Heç bir pis işi də kiçik hesab eləmə. فَإِنَّكَ تَرَاهُ غَدًا هَيْسُ يَسُوُقُ Gələrsən qiyamətdə sən o gördüyün pis işi səni bədhal eləyən, səni pis hala salan, səni rüsva eləyən şəkildə görərsən. Nə pisliyi eləyəndə onun kiçiyinə baxma, nə yaxşılığı eləyəndə. Bir işçi xeyr idi, onun kiçiyinə baxma. O səni qiyamətdə ki, bir şey ki, sənə qiyamətin sevincin bəxş eləyəcək. Onu kiçik hesab eləmə. Bir işçi səni qiyamətin bədhallığına gətirəcək. Onu neynəmə? Sən kiçik hesab eləmə, özə baxın, rivayətdə axirəti deyir. Bir dənə də hədis var oxuyum, deyəcəm onun dünya ilə fərqi nədir. Həzrət Əmir Əl-Müminin buyurur, İ'ləmu ənəhu la yəsxuru ma zərrə yəvməl qiyamə və la yəsxuru ma yənfəu yəvməl qiyamə. Deyir bilin ki, həqiqətən la yəsxuru ma zərrə yəvməl qiyamə. Sizə qiyamətdə zərər verən işləri çox kiçik hesablamayın. وَلَا يَسْخُرُ مَا يَنْفَعُ يَوْمَ الْقِيَامَةِ Eynən qiyamətdə sizə mənfəət, sud, fayda verən işləri kiçik hesablamayın. Baxın, niyə dünya işi demir, ahirət işi deyir rivayət? Bir çox mənaları var, mən birindeyim, vaxtımız çox getməsin. Biri bundan ibarətdir ki, bir işçi adama ahirətin faydasını, xeyrin verər, o kiçik hesablanmasın. Hazreti Emir el-Muminin buyurur ki, bir xeyr ki insana ahiret xeyridir, mənası budur, əbədiyyətdir. Bir şər ki, bir zərər ki, bir ziyan ki insana ahiret ziyanıdır, bu da əbədidir. Bu bir məna. İkinci, bəzi xeyirlər var, insan o xeyri qutarar, sonra zərər görər. Və yaxud rivayətlərdə var, bəzi zərərlər var, insan o zərəri görər, sonra xeyirlə mükafatlanar. Amma ahirətin zərəri o qədər kiçik deyil ki, insan məsələn 5 gün bu dünyada gördüyü zərərlə hesablansın. Birinin bir çətinliyi var, 5 il onu ötsün, getsin, daha sonra bir xeyir işə çatsın. Ya birinin əlində məsələn da belə desək, dünyanın vəsailindən var, 10 il yaxşı yaşadı, sonra zərərə uğradı. Bu hal dəyişkənliyi qiyamətdə çətindir, bunu dünya ilə hesablamaq olmur ki. Bəzən rivayətlərdə var, Həzrət buyurur, bizi hər bir əmələ görə 400 min il qiyamətdə cəhənnəmdə yandırarlar. Biz baxırıq, əgər doğrudan bir şey ki qiyamətin zərəridir, o zərər insan üçün Əmir Əl-Müminin buyurur ki, sizin üçün kiçik hesablanmasın. Onların hamısın insan istəsə ki, bir dənə xüsusi bir normada saxlasın ki, heç vaxt insan özündən arxain olmasın. Bir bu, insan daim gördüyü işlərə arxain olmasın. İnsan daim gördüyü işlərdən müraqib olsun, nəzarətində saxlasın. Bir də bundan ibarətdir ki, insan gördüyü işlərdən
gururlanmasın. Hazreti İmam Rıza Aleyhisselam'ın bir tane rivayete düşüp yadıma. Təbərrükən onda deyim inşallah sözümüz tamam olsun. Hazreti İmam Rıza Aleyhisselam deyir, yaxşı iş görəndə insan fərəhlənər. Görürsən bir nəfər yetimin ürəyini açmısan, İstər istəməz insanda bu sevinç və şadlıq baş verir. Elə bir adam deyə bilməz ki, bir nəfər bir yetimi sevindirib, elə ürəyi daşlaşıb. Yox, bunlar insanın qəlbinə bir dənə xüsusi rahatçılıq verər. Amma imam bir dənə xüsusi yol göstərib ki, adam burada diqqətli yola. Nə bada o sevinç insanı başqa günahlar eləməyə təşviq eləcək ki, mənim bu qədər yaxşı işlərim var. Ki bir günahla nə olacaq? İmam Sadiq əleyhissalam deyir, qiyamətdə bir qrup görərsiz, gəlib onlar bədbəxtlərin siyahısında durub. Allah hamımıza bundan pənah versin. Soruşanlar bunlar kimlerdi? Deyir, bunlar öz əməllərinə arxayın olub, günahdır da bu günahla mənə nə olasıdır? Bunu düşünən insanlardılar. Ki imam deyir, onlar bir qrupdular ki, onlara nida gələndə, bədbəxtlərin adı çəkiləndə onlar nə edirlər? O psixmiş uşaqlar kimi əllərini qaldırarlar. Allahın da verirəm, öz Allahlığına xatir. Allah bizi əməlinə arxayın olanlardan qərar verməsin. Allah Muhammed Ali Muhammed hürmetine xatir. Bizi məsumların nəsiyyətlərinə əməl əhlindən qərar versin. Allah Muhammed Ali Muhammed hürmetine xatir aqibətimizi xətmi bi xeyr eləsin. Allah Muhammed Ali Muhammed hürmetine xatir günahlarımızı əfv qələm eləsin. Allah rəhmətindən verdiyi bu neymətləri madam əl ömür günah və xətalarımıza görə əlimizdən almasın. Allah bizi bu neymətin qədrin bilənlərdən qərar versin. Kimler Allah'ın bu evinde ve diğer yerlerinde Allah'ın mektebine maddi, menevi her ne növüyle xidmət edirlər, Allah xidmətlərin qəbul eləsin. Allah amin diyen dillerin qədəmin arifana eyyimmənin qapısına zəvvar eləsin. Allah Hazreti Hüccətin zuhurun təcil eləsin. Gəlişiylə dünya müsəlmanlarına fərəc inayət eləsin. Allah Hazreti İmam Əz-Zamanın sayəsində rəhbər müəzzəm və sail füqəhanı yerin göyün bəlasından hifz eləsin. Allah bu millətə, müsəlmanlara izzətli yaşayış və şərafətli ölüm nəsib eləsin. Dünyanın harasında işğal olunmuş müsəlman torpaqları var, tezliklə azad eləsin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu samad. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvən ahad. Sadəqəllahul əliyyul əzim. Və səlamu aleykum və rəhmətullah və bərəkatuh. Bismillahirrahmanirrahim. Və bihi nəstəin innəhu xeyru nasirin və mu'in. Və sallallahu ala rasulih əl-əmin və alihil məyamin. Rabbi şirah li sadri və yessir li əmri və hlul uqdətən min lisani yafqahu qavli bi haqqi zəhra və əbiha və bəğliha və bəniha və sirril müstəvdərifiha ibadəlləh usikum və nəfsi bi təqvallah və təqvəl qulub. السلام على علي أمير المؤمنين وعلى الحسن والحسين سيد الشباب أهل الجنة أجمعين وعلى علي بن الحسين زين العابدين وعلى محمد بن علي باقر علم النبيين وعلى جعفر بن محمد الصادق وعلى موسى بن جعفر الكاظم وعلى علي بن موسى الرضا وعلى محمد بن علي الجواد وعلى علي بن محمد الهادي وعلى الحسن بن علي الزكي الأسكري وعلى الحجة بن الحسن القائم المهدي اللهم صل على محمد اللهم صل على محمد وآل محمد. Allah'a sonsuz həmdlər, sənalar olsun ki Allah bizi öz evinə gəlmək nemətindən binəsib eləmir. Allah'a sonsuz həmdlər, sənalar olsun ki Allah bizə layiq olduğumuzdan da artıq həm maddi, həm mənəvi neymətlər lütf eləyib. Allaha həmd olsun ki, Allah bizi öz evinin əhlindən və özünün itaətində dayanmağa, ibadət və itaətə çalışmağa meyli olanlardan qərar verib. Allahın da verirəm, öz Allahlığına xatir, Allah günahlarımıza, xətalarımıza görə bu böyük neymətləri əlimizdən almasın. Əgər zihninizdədirsə, biz keçən cümələrdə riyakarlıqla bağlı olan mövzunun bəhsin eləmişdik və axırın cümənin bu hissəsində qalmışdıq o yerdə ki, riya o əməldəndir ki, Həzrət İmam Sadiq əleyhissalamın rivayətlərində riya Allaha şərik qoşma ünvanında gəlib ki, Allah mütəal
əbədi cəhənnəm vəd verib o kəslərin barəsində və əbədi rəhmətin götürüb o kəslərin üstündən və əbədi əzabın o kəslərə nazil eləyib və heç vaxt bağışlanmağa heç bir yol qoymayıb, Qur'an-ı Kerimdə, ayələrdə bunlar müşriklərin barəsində nazil olub. Müşrik o adamdır ki, Allah ona iki dünya rəhmətin şamil eləməz, İki dünya onu nəzərindən kənarda saxlayar və onun qaydışına heç bir yol yoxdur. Əlbəttə inatkar müşrikdən gedir. Şirkin davam eləyəndən gedir ki, əvvəli müşrik olub, amma sonradan qəbul eləyənlər istisna. Yəni bu ayələrdəki vəd verilib, bu qədər əzab, bu qədər bəla müşriklərin barəsində Həzrət İmam Sadiq əleyhissalam deyir, Allahdan başqası üçün iş görmək həmən şirkin nişanəsidir ki, yəni belə bir şəxslərin heç Allaha dönüş yolları yoxdur, belə bir şəxslərin heç Allahdan əf qabiliyyətləri yoxdur. Bəzən İmam Sadiq əleyhissalam deyir, riya o həddə çatar ki, insan bəzən mümkündür bir həddə qədər istəyə ki, qayda xalisən lillah iş görə, Allaha xatir iş görə, amma qayıdış yolu olmaya. O insanla Allah arasında elə səddlər yaradar ki, qayıdışa müvəffəqiyyəti olmaya. Allah mütəal Kəhf surəsində buyururdu ki, Fəmən kanə yərcü liqai Rabbi, fəliyəməl əmələn salihən, və la yüşrik bi'ibadihi Rabbihi əhədən. Allah mütəal buyururdu ki, hər kimin Allahın görüşünə, qiyamətə ki, eytiqadı var. Bu rivayəti oxumuşduq əvvəldə, indi rivayətin başqa bir barəsində hədis var, ona görə oxudum. Fəmən kanə yərcu liqai Rabbi, hər kimin Allaha dönüşünə eytiqadı var, imanı var ki, mütləq Allaha dönəcək, fəliyə əməl, əmələn salihən, belə bir şəxslər, siz salih əməllər görün. Və la yüşrikü bi ibadihi rabbihi əhədən və heç bir əməldə də Allaha şərik qoşmayın. Heç bir əməldə. Həzrət İmam Sadiq əleyhissalam bu ayənin təfsirində buyurur ki, elə bir bəndə olmadı ki, yaxşı bir iş görə, bəyəm yer üzü onu öz başına qoya ki, Allah onu intişar elətdirməyə, yaymaya. Elə bir əməl şəxs olmadı ki, bəyəm bir xəlvətində şərrişə mürtəkib ola, Allah onu neynəməyə, aşkarında zahir eləməyə. İmam buyurur ki, o kəslərin ki, Allaha dönüşünə eytiqatları var ki, biz Allahdan gəlmişik, mütləq bu dönənlər kimi biz də dönəcəyik. Mütləq bu qaydanlar kimi istəməsək də bizi qaytaracaqlar. Mütləq istəməsək də bizi Allaha tərəf yönəldəcəklər. Allah bizi özünə tərəf yönəldəcək. Belə bir şəxslərin imam buyurur, gərək qəlbində bir zərrə riyakarlıq olmaya. İmam buyurur ki, deyir, bəzi insanlar var, bəzi xəlvətində pis işlərə mürtəkibdilər. Bəziləri də xəlvətində yaxşı işlərə mürtəkibdilər. Onlar bundan arxayın olmasınlar ki, kimlər bunları gördü, kimlər bundan bir xəbərdir. İmam buyurur, bu cür deyir, Allah mütəal buyurur, bəlil insanı ələ nəfsihi bəsirətun. Xeyr, insan özünə nisbət çox bəsirətlidir. İnsan kimdənsə nəyinsə gizləsə də, özündən heç nəyin gizləyə bilmir. Həzrət İmam Sadiq əleyhissalam deyir, mümkündür görəsən, bəşər övladı bəzi pisliklərin gizlədir. Amma özünə qarşı insan bəsirətlidir. Baxın, Allah ömrünə bərəkət versin. Ayətullah Məkarim Şirazinin bir dənə sözü düşdü yadıma, onu deyim, elə bu fürsətdir bu mövzuya aid. Deyir, insanların ki, özlərindən olan pislikləri gizlətməyi bilirsiniz nəyin əlamətidir? İnsan kamalata meyilli xəlq olub. İstəmir heç kim onun pisliyini bilsin. İstəmir heç kim onun qəbahətini bilsin. İnsan ki, bir pisliyə mürtəkib oldu, istəyər heç kim ondan bir xəbər olmasın. Yəni özünü nə saxlasın? Pak saxlasın. İnsan xəlqiyyətində pak xəlq olub və daimdə paklığa, kəmalata meyilli bir varlıqdır. Bu meyil onun nişanəsidir. İnsanın özündən pislik gizləməyi kəmalata olan meylinin bariz nümunəsidir. Hətta İmam Sadiq əleyhissalam deyir, sizə yaranan hər bir meyil Allahın sizdə göstərdiyi xüsusi əlamətlərin nişanəsidir. Çalışın onu axtarın, tapın. Məsələn, pislikdən istəyirəm heç kim bir xəbər, hamı bir xəbər olsun, heç kim xəbər tutmasın. Bu kəmalatıma olan meylimdir. Yaxşılığım əlbəttə riyadan kənara, yaxşılığım Allaha görsənsin, Allah mələklərin müqabilində iftixar eləsin, məhşərdə bunu insanlara görsətsin, mənə böyük mükafat versin, riyadan kənara olsa, bu nəyin göstəricisidir? İnsan xeyrə meyilli xəlq olub.
Hərəsi bir şeyin nişanəsidir. Hazreti İmam Sadiq aleyhisselam deyir ki, o zaman ki gördünüz bir iş görəndə, elə ki siz onun yayılmağına meyl eləmisiniz, bilin bu sizin qəlbinizdə riyanın nişanəsidir. Əgər bu xəstəlikdə qalsaz, əgər bu xəstəliklə ömrünüzü tamam eləsəz, bütün əməlləriniz zay, bütün əməlləriniz məhv, o əməllərin müqabilində sizə Allah onun müqabilində, onun ölçüsündə, əndazəsində cəhənnəmi vəd verib. İmam buyurur, istəyirsiniz bu xəstəlik hər kimdə olsa, istəsəz bu xəstəlikdən amanda qalasız, xəlvətinizdə o işləri görün. Özünüzü məcbur da olsa saxlayın, heç kimin yanında o xeyir işi danışmayın. Bəlkə bu yollarla o xəstəliyiniz aradan getdi. Pərvərdigara, sənə anda verirəm rəhmətinə xatir, bizi özünə qarşı xalis ibadət və itaət əhlindən qərar ver. Pərvərdigara, sənə anda verirəm rəhmətinə xatir, iki dünya rəhmətini üstümüzdən çəkmə. Allah özümüzdən, bədi nəslimizdən vilayət-i əliyyə düşmən qərar vermə. Allah ölən günümüzə qədər bizi öz yolundan ayrı yollara salma. Allah aqibətimizi xətmi bir xeyr elə. Allah günahlarımızı rəhmətindən əffu qələm elə. Allah bizə daha xeyirli günlər lütf elə. Bu neymətlər ki, sən rəhmətindən vermisən, maddi, mənəvi, ümumi neymətlər ki, sən rəhmətindən vermisən, Allah rəhmətinə xatir bizim günahlarımıza görə onları əlimizdən alma. Allah bizi iki dünya Peyğəmbər, Ali Peyğəmbər qarşısında xəcil və şərməndə qərar vermə. Allah evində, ictimaiyyətində hər kimin hər nə növünə müşkülü var, müşküllərin həll elə. Allah dərdi olanlara Həzrət İmam Səccad əlləri ilə dərman elə. Allah dünyadan köçənlərimizi öz rəhmətinə şamil elə. Allah hidayət olmayanları bu yola hidayət qərar ver. Allah hidayət olunmuşları bizlə bahəm sabit qədəmlərdən qərar ver. Həzrəti Hüccətin zuhurun təcil elə. Gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət elə. Həzrəti İmam Əz-Zamanın sahəsində rəhbər müəzzəm və sail füqəhanı yerin göyün bəlasından hifz elə. Tamamı duaların qəbul olmasına və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Salavat zikr eləyin.